Süleyman Nazmettin, Qazax rayonu Çuval kəndində anadan olmuşam. Rəssamlıq sənətinə ikinci sinifdən başlamışam. Görkəmli alim Qudu Məmmədov mənim şəkillərimi görən o zaman mənlə tanış oldu. Məsləhət gördü ki, mən rəssamlıq təhsili alım. Yəni bu mənim üçün bir həvəs yarandı. Azərbaycan Dövlət Rəssamlıq Məktəbinə məzunuyam. Bir müddət bədii fond var idi. Bədii fondda tərtibatçı rəssam kimi çalışdım. İndi elə əsər var ki, yalan olmasın, 10 ildən sonra tamamlanır. 10 ildən sonra işə baxırsan, görürsən ki, deyirsən ki, yəni əsəri yaratmağa vaxt zaman lazımdır. Bu bir günə bir saat alınmıyor. Mən deyəlim, Qazaxda rəssam yoxdur. Heç mən özümü də olanların içində hesab eləmirəm. Ona görə kəlimə, yəni sənətdə deyirəm, elə özümü tapa bilməmişəm. Elə tanımaq arzum da yoxdur elə sən deyə. Tanımaq odur ki, yəni bir-iki nəfər mənim sənətimi başa düşsə, bu söhbət kətdən gedir. Elə o bəsimdir. O demək lazımdır ki, elə bütün kəndən hamısı mənim sənətimi başa düşsə. Yəni düşə də bilməz. Rəssamın karikaturasına baxanda biz özümüzü görürük, biz bu cürük özümüz. Əslində, yəni karikaturaya baxıb, tamaşaçı baxıb görürsə, əslində özünə gülür. Gülməli düzdür. Ancaq biz də onun içində girik. Özümüzü gülürük. Demək olar ki, materialım azalıbdır. Əslində, ittifak imtiyazı var, rəssamına ittifak imtiyazı var. Ora kömək eləməlidir mən olan, imanatxana verməlidir. Boyalarınızda da kömək eləməlidir. Biraz indi burada uzqar yerdəyəm deyən, mən belə gelib gələdim. Biraz yəni sıxıntı var, sıxıntılar var, maddi sıxıntı. Mən Bakıya gedəndə həmin axşamı da qayıdırım. Çünki qalmağa mənim orada şəraitim yoxdur. Mən evdə rəng qutaranda elə bilirəm şöyrə qutaranda. Boyalarım rəng qutaranda. Yəni, ləvazamatım qutaranda elə bilirəm şöyrə qutaranda. Dünya verir Azərbaycan. Rəssamlarına qiyməti. Özümüzü elə bilə o qədər, biyanə elə bilə, özümüzü görə bilməyirik. Biz gərək kənardan tərifləsinlər. Kənardan tərifləsinlər ki, filan kəs yaxşıdır, yaxşı sənətkardır. Oğlum, onu da görürük özümüzü. Onu da deyək, onu da dəyər veririk. Atam haqqında onu da bilərəm ki, o rəssamdır. Şəraiti olmalıdır, uzuqar bir kənddə fəaliyyət göstərir.